Kanala abone olmağı və bildirişlər açmağı unutma. Tez ol! Allaha bunun maşınına... Saxla, saxla! Uç, uç! Baba, sən haradasan? Göydə, brat, göydə. Abla, mənsiz! İki nəfərdir, brat, Dalınızda oturam. Amma sən apressor alay özünə, apressor, Mak. Uçan motosiklet. İçimi tövməli. Ay bilə, məndə kanalın ilk videosu var. Bu kanalın yox, bu kanalın yox. 3 il bundan əvvəl açdığım kanalın. Bildim hansı videonu deyirsən. Qeyrətli kişi Slender. Hə. Ondan əlavə olaraq, Counter-Strike Source... Onda elə babaş yox idi. Amma, hə. Ondan əlavə olaraq Counter-Strike Source-un videoları var idi. Ay bla. Onlarda qalıbdı məndə. Amma şey var bəs o stavka eləyirdizə atları yarış. O da var. Yapon topaz. Ay onu qoy da sənin canın babahtdı. Arxa fonda söyüşün bir-bir qarşı. Abla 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 bağışla, bağış bağışla. Bağış bağışla. Nə oldu? Amma maşına sür gətir maşını. Ay sağ. Amma ev fuyla xını səpsə aldım. Gəl. Mak, sadə desələr ki tutaq da 10.000 manat pul verirəm, bir qaşıq pox ye. 10.000 manatı yox. 10.000 manat e, bir qaşıq poxa başlaşırsan, heç kim də bilməyəcək, dünyada heç kim bilməyəcək onu. Yox, yox, yenə də. Ha, mən ha, mən özüm, ha. Mən özümə biraz hörmət edirəm, tək işte. Mən ha, brad, mən ha, mən bir, ha, mən bir, ha. Yox, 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 10 milyon manatda bir qaşıq pox yerim. Demək, pulun şeyə qiyməti qalxdısa özümə hörmətin azalır, yoxsa? Amma kona bax səncan, Kaizan. Kesiyyə tabla. Ona bax sən. Soğanlar. Amma çox səviyyəsi görünür. Bəlkə hamınız atmaz qaçalası. Mən də dur, məzələm Mamıq. Dur, getdi. Uy, blö, uy, blö, uy. Aa, bu koftan sipariş eləmək olur. Nə kofta? Gedəyim. Soğan başdı. Vincent soğan başdı. Hə, baba soğan. Amma kəkki soğan oxşayır baş. Gedən hamınıza at maska salağım. Məzələnəyim biraz. Məndə açılmayıb axı deyəsən də. Yox, açıqdır maskalardaydı. Prosta sən keçən dəfə güllə attın amıq bir maskalandan sonra. Hugh Jackman yoxsa horse. Ay, daşdı o harasa. Dalaş, dava bilə. Şunu dalaşır, hə. Biz dalaşırıq, nə bilim kimlə gəldi. Ay, Derevenşin. Özümünkünü vurdum, bilmədim, bağışlar. Eşitdə deyir, deyir, Ustrainsi Derevenşin. Ha, amma gəl bəzənib gəliblər də. Deyir kəndçilər öldür. Davay öldür bula. Davay. Hamı dalaşdı bu. Maşına mindilər amma. Kazinonu pox elədilər. Kəndçim də öldü bula. Oy bula. Mən yıxdı o cındır. Yes, bayklarla gedəcək indi. Ay bula yazıq. Oy bula yazıq. Oy bula deyir boss boss. Davay sürün onun şeylərini. Oy, motosiklet. Oppa, motosiklet. Birinci dəfə motosiklet. Babat motosiklardı, belə ya, babat motosiklet. Onun adı nədir? Yadda saxlayaq, xoşuma gəlsə alacağım. Oo! Amma kıjet. Dur, ben hardayım. Sen ne a**am sənə? Ya vernu da, hadi indim. Mindim, neyi mindim? Trak. Sot, bildim, bildim, bildim. Aa, sürürüm, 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 beni öldürecekler, beni öldürecekler. Ay bile. Prosta geldi ayakladı. Ölmün, ölmün, maşın bende de ölmün. Ölmün ha, gerçekten ölmün. Ama gel yolda bende de götür de sen canım. Ama biç, ama bas. Ama biç, ama bas, maşan like Ne bile? Ama biç, ama bas. Abi de bunu ya diye geldim. Ama kıca Mak keçdi bizim əvəzimizə misyan. Oo, çayda kimisən Mak. Sən künədi, amma sən künü adam cibinə qoya bilmir. Baba bizim sifətlərimiz a**dir, bax sifətlərimizə bax. Amma öldürmək olur onu. Ay, 6000 nə dala. 6000 belə, sən ki belə. Ay, mən maşını bəyə satdım, 6500-ə. 50000 verdi, hə? Oh. Soy... Yükən... Bank yox, kəşək. Mənə də 2000 verdi. Bağışda da, brad. Bağışdım. Lan s**a bak öldürmezdim. Lohama sen yerde kalmışsın.
Ne deyirsən brat? Partak master var indir raketdən. Gözə bir amma partladım gəlimdə. Amıq bu nə maşın saxlamaqdır? Ömrümdə belə maşın saxlamamışdı. Bu nədir sən canın? Divara paralel. Divara paralel parkovka bülə. Amıq prikol istəyirsiniz? Tutun. Prikol göstərim, sizə məndə güllələr var, adama dəyəndə yanır. Left 4-dən gətiribsən? Tapdı mənə buradakı şeyi. Gördünüz? Şuluxanı tapdım ha, niyə gəldin məndən? Necə rescue edin bunu? Yananları görsünüz? Haa, təbrik edirik. Amma yandırmışam ya onu deyəsən. Yox, buradadır, dayanıb da oturub. Hə, gözləndə mən yanına gedim onun. Bir nəfər var, onu öldürmək lazımdır bəlkə. Hə, ola bilər, ola bilər, ola bilər. Bir nəfər, apıtayım buradaymış. Ayıqsa öldürdüm. Nə oldu? Hə. Amıq, dur gəl. Dura git oğlu, dur. Dura. Deyir gəlirlər, siz onu götürürsün. Abi, elə maşını heç dünyanın götürdə parkov gələdim, gözləm. Nə rahat birinci dəfədən keçdik bunu, izə qoymuşsan. Amıq yoxsa, amıq de... Amıq göz dəydi, başarışdan göz dəydi, görünməz zibillər gəldi. O nədir amıq? Gördünüz Ardad, göstərdim, yandırdım onun birini. Halaldısa, halaldı bülə. Amıq! Abi xeyri yoxdur. Gizlənin, gizlənin, güllələr dayansın. Aa, raket şeyləyir, avtomatik eləyir, aa! Abi, birini öldürdüm raketlə. Raket nə eləyir, avtomatik eləyəcək. Amıq, bu Juggernaut de, mən bu silahı atma... Mən bu zirəyi atmaq üçün özümü cırıram da. Abi, bilək, xəpəm yoxdur. Öldülər? Yox, ölmədilər. Öldürdüm birində. Amıq, sən nə vardın? Deyirəm də, bəxnə, raketlə oynayın. Maşın məndə, maşın məndə. Amıq, biri də var. Abilə. Məni niyə? Üç nəfərik məni öldürür. Amıq, biri, mən səndən tez oldum. Mən də birini bu raketlə partlatdım. Axtiyəsən, çox gəlirlər, onlar. Lazımdır. Yo, yo, döyüşməliyik. Super Soldiers gəldi bilə, Hidden Shoulders. Abi, biz deyəsən helikopterə minib ki, qaçacaq. Oy, oy, oy. Ehtiyatlı ol, baba, ehtiyatlı ol. Bomba alırsan? Yox, heç nə eləmirəm. Xırdaları öldürməyə çalışıram. Abi, öləcək. Ölməz, qoyma. Dəniz tərəfdən gəldim, bunun arzusuna gözlə. Oy bilə, birini yox elədim. Və canım qıldı. Öldürdün? Yox, adam öldürdüm, şey yox. Sən öldürdün şagirləri? Birini öldürdüm amıq, biri də məndə öz-özündə yox oldu. Göstər, rax burda nəsə, yoxsa sənsən o. Ölüdülər, yox. Aa, qışıq. Adamları öldür adiləri. Ayda! Nə oldu? Eşdə, boş. Ha, checkpoint. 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 Vertolota min. Öldüm, vertolota min, oğraş! Min vertolota babaş. Nə gündəsən? Gəl, gəl, minə, gəl, minə.
Amık yok var bak kırış adadılar. Amık şeyler geldiler. Ay s**t. Bak bombal girdim helikopterden. Niye ölürsen sen? Ala koyun binsin. Sen gitme. Doğru çok yakında. Adam var orada. Amak değeri birine ikisine de minmeliyik. Mən... Uy bile uy bile. Öpürəm da brad. Gel. Sür. Hacı kurtarırıq da amma buranı. Aşağıdan tutmalıyıq. Amık ha, lokon deyir. Necə xahiş edirəm. Sən necə partlamadın mənim adam. Amık bu bir gülləli samolyot deyil də, vertolyot deyil. Götdü başdı da. Hə, götdü başdı. Bununla bir dəfə oynamışdıq da yadından çıxıb. Stealth rejimi vardı bunun. Ola binaya dəydi. Şöyədir. Ha, qutarıq. Hara gedim? Ay sən niyə qaldın arxaya? Amma sən niyə elə sürətli getsən? Nətər getsən elə sürətsən? Mən şəhərin içinə getdim, ondan önce binaların arası ilə. Mən də ondan binaların arasından getdim. Təkizlə gedirsən də burad, bilsən də. Bilirəm, mən mouse ilə idarə edirəm, eyni şeydir. Ulaşdım mənim üçün çat. Sən bir dayandın elə bu. Hə, bir ara mən şey elədim, idarəni itirdim. Axtisuka, həmin ağac deyə bu. Paket gecəm. Amık, yox. Risk eləmə. Mənim bunun ağacı da öldü ki o. Hava kara bulutlu, yenə yağmur yağıyor. Hava kara bulutlu. Bəli, Avenger burada saxlayana qədər təkərəklər. Ay, çıxdın. Sən qozumuza deyil ha bizim. Oğlan. Yəni də təslim eləmişik. Uçurun indi. Uçurun indi bəli. Gələn missiyada da belə vertolyotlar şikəst gəlir bizə. Sonra təəccüblənirik ki, vertolyotlar niyə belədir. Ay belə çıx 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 çıx. Bırad, hiç döyüşməyə dəyməzmiş o qədər.